Oğuzda yol nəqliyyat hadisəsi baş verib. Oxuzun bölgə müxbiri xəbər verir ki, hadisə axşam saatlarında rayonun Padar kəndi ərazisində qeydə alınıb. Belə ki, 5 yaşlı Rəşad Məzahirov yolu keçmək istəyərkən Opel markalı avtomobil tərəfindən vurulub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan az yaşlı öncə Oğuz rayon mərkəzi xəstəxanasına, daha sonra Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.